Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdə keçirilən hökumət saatında yenə də öz təxəyyülündən çıxış edərək sübut etməyə çalışıb ki, güya sərhəddəki təxribatı Azərbaycan törədir. Azərbaycan tərəfi güya Ermənistanın inkişaf dinamikasını pozmaq istəyirmiş və güya Ermənistan o qədər sürətlə inkişaf edirmiş ki, Azərbaycan bundan qorxuya düşüb və təxribata əl atıb. Bəli, 11 apreldə insident oldu. Erməni tərəfi itkilər verdi, amma buna baxmayaraq, düşünürəm ki, Azərbaycan tərəfinin ölənləri daha çox, böyük ehtimalla 2 dəfədən çoxdur, amma fərqi yoxdur. Bizim strateji vəzifəmiz ondan ibarətdir ki, biz birgə yaşayış formulunu tapmalıyıq. Heç bir hadisə strateji hədəfimizi dəyişməyəcək. Statın sonu. Təbii ki, Paşinyanın bütün bu çırpıntıları təxribatın arxasında Ermənistanın dayandığını pərdələmək üçün növbəti bir gedişdir. Məsələyə münasibət bildirən Azərbaycan Milli İstiqlal Partiyasının sədri Arzuxan Əlizadiyə görə Paşinyan hər zaman olduğu kimi ikili oyun oynayır. Paşinyanın strateji hədəfləri olsaydı, o ötən 5 il ərzində müəyyən nəticələr əldə edərdi. Artıq 5 ildir ki, hakimiyyətdədir. Bu 5 il ərzində hansı ciddi hədəflər ortaya qoyub ki, Azərbaycan da buna mane olsun. Paşinyan bir tərəfdən qərblə yaxınlaşma kursu götürdüyünü göstərməyə çalışır. Məsələn, Avropa İttifaqının monitoring missiyasını bir tərəfli şəkildə Ermənistana gətirir. Digər bir tərəfdən isə Rusiyanın beynəlxalq sanksiyalardan yayılmasını təmin etmək üçün bütün qeyri-qanuni yollardan istifadə edir. Rusiyaya ixracı qadağan olunan məhsulları Ermənistan üzərindən ötürür. Budur mu inkişaf strategiyası? Nikol Bəhbəhlə dəvət olunduğu demokratiya sabitində Ukraynanın ərazi bütövlüyünə dəstək verməkdən rəsmən imtina etdi. Ermənistan İran pilotsuz uçuş aparatlarının və digər silahların Rusiyaya ötürülməsində və bununla Ukraynada törədilən döyüş dağıntılarda dinc insanların qətlə yetirilməsində bilavasitə iştirak edir. Özü də bütün bu işlər Ermənistanda yerləşən və Rusiyaya məxsus olan Erebuni hərbi bazası vasitəsilə həyata keçirilir. Ermənistan hakimiyyətinin sağlam inkişaf strategiyası olsaydı, qonşuları olan Azərbaycan və Türkiyə yönəlik ərazi iddiaları ilə çıxış etməzdi. Əksinə bu dövlətlərlə münasibətləri düzəldərdi və Azərbaycanın ərazi bütövlüyünü tanımaqla sülh sazişi imzalayardı. Nəticədə isə Cənubi Qafqazda tamamilə yeni inkişaf mərhələsi başlayardı. Bu da bütün region dövlətləri, o cümlədən Ermənistanın inkişafına təkan vermiş olardı. Ermənistan ordusu Laçınla sərhəddə qanlı təxribat törədir. O biri tərəfdən Paşinyan bunu ordudakı üçüncü qüvvənin üstünə atır. Ondan sonra da utanmadan deyir ki, eskalasiyanı törədən tərəf Azərbaycandır. Bununla da öz təxribatlarını pərdələyir. Onlar elə hesab edirdilər ki, Avropa İttifaq bu dəfə də onların tərəfində olacaq və baş verənlərə görə yenə Azərbaycanı ittiham edəcək, ancaq gözləntiləri tam fərqli oldu və Ermənistanın əsl siması ortaya çıxdı.